Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Qlobal Uçuş İzləmə Xidmətinin məlumatına görə, avqustun 2-si və 3-ündə ABŞ-ın Rumıniya və yaxın şərqdəki hərbi bazalarından Ermənistanın Zvartnotis hava limanına 2 hərbi təyyarə qalxıb. Qlobal Net Qalibir Aza istinadən xəbər verir ki, ABŞ silahlı qüvvələrinə məxsus Boeing C-17 hərbi yük təyyarəsi ilə şəxsi heyət hərbi yüklərlə birlikdə Zvartnotis hava limanına gətirilib. Aprelin 5-də Brüsseldə imzalanmış sənədin hərbi əməkdaşlığı nəzərdə tutan məxfi hissəsinə uyğun olaraq Ermənistan silahlı qüvvələrinə ABŞ istehsalı olan yeni nəsil silahlar, snayper tüfəngləri, gecə görmə cihazları, xüsusi rabitə vasitələri, zirehli texnika gətirilib. Ermənistan xüsusi təyinatları üçün ABŞ ordusunda istifadə edilən mini hücum pilotsuz təyyarələri, kiçik ölçülü minalar və digər döyüş sursatları da bura daxildir. Qalibir Azın əldə etdiyi məlumata görə bundan əvvəl ABŞ-Ermənistan xüsusi təyinatları üçün bu sursatlardan istifadə üzrə təlimlər keçib. Bundan sonra Ermənistan tərəfi silahları real şəraitdə sınaqdan keçirmək üçün Kəlbəcər istiqamətində Azərbaycan ordusunun bölmələrinə qarşı hərbi təxribat törədib. Daha sonra yuxarıda qeyd etdiyimiz kimi ABŞ hərbi yük təyyarələri ilə Ermənistana küllü miqdarda silah və sursat gətirilib. Bu silahların yerli relif və hərbi şəraitə uyğunlaşdırıldığı da bildirilir.